Quyruq yağı yağların şahıdır, uzunömürlülüyün sirridir. Həm təbii, həm də çox ləzzətli olan bu qida omega yağ asidləri ilə zəngindir. Asidlər isə qalbi və damarları qoruyur, damarlarda tıxanıqlıq və çöküntü əmələ gətirmir. Kalsium və dəmirlə zəngindir. Sümük və qığırdaq əriməsinin qarşısını alır və oynaq ağrılarını azaldır. Dizlərinizin möhkəm və quvvətli olması üçün mütləq yeyin. Diz və oynaq ağrılarında həmin bölgəyə sürtülür və bir müddət saxlanılır. Bədəndəki əzələ liflərini möhkəmləndirir. Əzələ yırtılmalarının qarşısını alır, immuniteti gücləndirir, xəstəliklərdən qoruyur. Dəridə ölmüş hüceyrələri yeniləyir, dərini dolu və gümrah saxlayır. Dəri xəstəliklərini əhmiyyətli dərəcədə önləyir. Boyun və onurğə yırtıqları zamanı qoyuq yağını əridib bal və qara bibərlə qarışdırıb həmin bölgəyə sürtülürlər. Sonra isə masaj edirlər. Bunu bir müddət davam etmək lazımdır. Gənclik illərində kifayət qədər quyruq yağı yeyən insanlar yaşlandıqda sümük ağrılarından əziyyət çəkməzlər. Gündəlik həyatda diz ağrılarımız olsa da, növbəti illərdə xüsusilə də yaşlandıqca dizlərimiz həddindən artıq yüklənməsi və bəzi hərəkətlər dizlərdəki ağrıları şiddətləndirə bilər. Bəzi insanlar quyruq yağını iynə görə istifadə etmir, amma iynini də qarşısını almaq mümkündür. Əldən iyni təmizləmək üçün limon və ya sirкәlli su ilə əllərinizi yuyun yağı əridən zaman içinə bir almanı 4 yerə bölüb dənələrini çıxarıb əriyən yağa atın. 5 dəqiqə qaynatdıqdan sonra almaları yağdan götürün. Və ya bir kəssə qatıq əlavə edin, bir az qaynadın. Qatıq tavanın dibinə, yağ isə üstünə çıxacaq. Süzün, istifadə edin. Maraqlısı budur ki, Eskimo tayfaları yağ olaraq ancaq heyvanın quyruq yağından istifadə edirlər. Bunun üzərində araşdırma aparan alimlər müəyyən ediblər ki, həmin tayfalarda ürək, şəkər, infarkt və sər xəstəliklərinin olmamasının səbəbi də elə budur. Amerika səhiyyə nazirliyi isə quyruq yağını təmiz və sağlamlıqlı yağlar siyasətinə daxil edib. Heyvan yağları arasında ən sağlamı olduğu müəyyən edilib. Bu cür heyvani yağlardan istifadə edənlər daim hərəkətli olmırdılar. Quyruq yağından həftədə 2-3 dəfədən çox istifadə etmək mədə, qaraciyər, ürək və təzyiq riski altında olan xəstələrdə narahatlıq yarada bilər. Quyruq yağı ilə bərabər zeytun, fındıq, balıq yağları da sağlam yağlardır və bir-birlərini əvəz edə bilərlər. Kanalı izləməyi və digər videolaralda baxıb şərh yazmağı unutmayın. Sağ olun, salamat qalın.